Salam olsun izləyən hər kəsə. Növbəti müstəvi fiqurumuz paralelogramdır. Paralelogramın qarşı tərəfləri bir-birinə bərabərdir, həm də paraleldir. Gördüyümüz kimi bunlar qarşı tərəflərdir. Paralelogramın da təpə nöqtələrini böyük hərflərlə A, B, C, D ilə işarə edə bilərik. Deməli, A, B, D, C-yə bərabərdir. B, C də A, D-yə bərabərdir. Paralelogramın qarşı bucaqları bir-birinə bərabərdir. Yəni, A bucağı bərabərdir C bucağına. Eləcə də B bucağı D bucağına bərabərdir. Yaza bilərik ki, B bucağı bərabərdir D bucağına. Paralelogramın iki qarşı təpəsini birləşdirən xəttə paralelogramın diaqonalı deyilir. Bu, AC diaqonalıdır. Bu isə BD diaqonalıdır. Deməli, diaqonalların uzunluğu müxtəlifdir. Amma diaqonallar paralelogramı bərabər üst bucaqlara ayırır. Paralelogramın da perimetri düz bucaqlının perimetri kimi P bərabərdir. Əgər bunları A, bunu B ilə işarə etsək, 2A plus 2B düsturu ilə hesablanır. Aşağıda gördüyümüz fiqur trapeziyadır. Trapeziyanın da tərəflərini işarə edək. A, B, C, D trapeziyası. A, D və B, C trapeziyanın oturacaqları hesab olunur və bir-birinə paraleldir. A, D paraleldir B, C. Bu, paralellik işarəsidir. Trapeziyanın da qarşı tərəflərini birləşdirən düz xətt onun diaqonalı olur. A, C diaqonalı və B, D diaqonalı. Bu, yan tərəfləri bərabər olduğu üçün, yəni A, B bərabər C, D olduğu üçün bərabər yanlı trapeziya adlanır. Yəni, bu bərabər olmaya da bilər. Məsələn, bunu uzadarıq belə, bunu belə birləşdirsək, D nöqtəsini bura çəksək, onda bu bərabər yanlı trapeziya deyil, müxtəlif tərəfli trapeziya olacaqdır. Aşağıda gördüyümüz isə düz bucaqlı trapeziyadır. Əgər bucaqlarından biri düz bucaqdırsa, buna deyirlər düz bucaqlı trapeziya. Bu çevrə, bu isə dairədir. Çevrənin uzunluğu var, dairənin isə sahəsi var. Bu çevrənin mərkəzidir. Mərkəz kənarlardan bərabər məsafədə olan nöqtədir. Bu da dairənin mərkəzidir. Çevrənin mərkəzi ilə onun hər hansı kənar nöqtələrindən birləşdirən düz xətt onun radiusu olur. Bunun iki nöqtəsini birləşdirən xəttə isə vətər deyilir. Bunun adı olur vətər. Bunun adı olur radius. Mərkəzdən keçən radiusa isə, mərkəzdən keçən vətərə isə, vətərə bağışlayın, mərkəzdən keçən vətərə diametr deyilir. Diametrin uzunluğu iki radiusa bərabər olur. Eləcə də bu dairəyə də aiddir. Deməli, bu radiusdur. Bunun iki kənar nöqtəsini birləşdirən xətt vətərdir. Mərkəzdən keçən vətər isə diametrdir. Bu, 5 bucaqlıdır. Müstəvi fiqurlardan biridir. Bu, 6 bucaqlıdır. Buna düzgün 6 bucaqlı deyirik. Nə deməkdir düzgün 6 bucaqlı? Yəni, bütün tərəfləri bir-birinə bərabərdir. 6 tərəfi var, 6-sı da bir-birinə bərabərdir. Məsəl üçün, desək ki, bu düzgün 6 bucaqlının bir tərəfinin uzunluğu 5 cm-dir. Onda bunun perimetrini hesablayın desək, 6-nı vuracaq 5-ə, 5 cm-ə. Bu da bərabər olacaq 30 cm-ə. Beləliklə, gəlin, müstəvi fiqurlar haqqında öyrəndiklərimizi yekunlaşdıraq. Deməli, müstəvi fiqurlar 2 ölçülüdür. Sahəyə malikdir. Bir nöqtədən iki düz xətt çıxır. Həcmi yoxdur. Yəni, havada qabarıqlığı yoxdur.